Keçmiş vaxt. Bir de şəhərlər görüşlərdə bir dedə şəhər, onda şəhər zadları var idi. Aya deyirlər oxuyur, oxuyur. Orada hamımız baxdıq ona açılır. Şəhər bir zad var idi mi? Yadındadır. Sonra sən gəldin. O məhkəmə. Dedim aya belə belə. Dedim aya orada yıxsırdım. Ben oraya çarptan 100 manat dedi. 100 manat pul almasan. Qoy bunlar yuxarı çıxmağa. Adamı yuxarı qoymurlar. Pul. Ancaq pul məsələsidir. Pul. Zəhmli var bir dənə. Hə. Zəhmli var. Roza zəhmlidir. Zərgəri zəhmlidir. Ana, aslında bizim Kurbaz da bunu ilə qonaqlıq eləmişəm. Hiç maşallah ilə qonaqlıq eləməzlər. Demişəm mən Oktay'ın sinif yoldaşım. Yadına gəlir mi kardeşinin toyunda? Hə? Qarı kürütmüşəm lafaqda da. Ona elə bir qonaqlıq burundan gəlsin onun. Demişəm mən də Oktay mənim sinif yoldaşımdır, qohumum. Deyir ki, gələcək yerlərim adilə qorxuyor. Özür istəyirəm. Məclisin yaraşığı musiqidir, sözdür, ürək sözüdür. İndi mən istəyirəm, mikrofondan qıraq bir lətifə deyil, sonra sakit usluya söz verim. Necə mən şəhşiqli olan kimi dostum. Sakit gözəl oğlandır. Sakit, qoyun bir xatirə danışım, tarix dərsimizdir. Rəhmətli Abdur müəllim, Ceyda Sakit, Sakit də qorxusundan ən çox onun dərsini oxuyardı. Ceyda Sakit, gəl dərsimiz danış. Sakit qızardı, boğdardı, qaçaraq bir kitaba baxdı da özünü verdi lövhənin qabağına. Başladı, qan tərin içində danışdı, yarım saatdı döyüşdü. Yarım saatdan sonra Abdur müəllim dedi ki, Sakit dedi, dərsimizə keç. Bu da yarım saatdır. Danışdı, heç nə oldu. Buna bir gün. Yadıma anam. Bir şey yadıma düşdü, bağışda özürüm yapabilirim. Əliqulu müəllim dərsi keçdi, qutardı da dedi kimin sualı var? Sakit yazı xanımdan qabaq əlini qaldı. Gel gel demə, memur nəzərə mərəm səndə. Sakitin qədər gözü çır. Yanıq əlini. Sakit əlini qaldırdı, mənim sualım var Əliqulu müəllimdə məhətdə qaldı, bunun nə sualı var? Dedi müəllim, memur nədən əmələr? Tarsa göstərdi, aşıq oydu. Onun qeynində qədiyin ürəyi soymadı. Memur nədən əmələr? Gördün, gördün. Xatirələr bərəklənəndə necə də qəşəng olur. Hamımızın dodağını təbəssüm olur. Mənə kiri, həkdəyəm. Bunu səsə yazdırma, bunu yazdırma deyəm. Bir gün gəlib orada, tezdən durmuşam, indi evə gələcəm. Rəhmətli bu qulu müəllim arvadınla gəldi, quzu da alıblar. Məni görəndə deyə, bu qoyunu qaldır, oraya qoy.
Yoldaşı qayıtdı ki, ay evlisin, bunun ona gücünü çatar. Çatar. Allah gəni gəni rəhmət eləsin, qayıtdı dedi, yol o sevən adam idi. Qayıtdı dedi, arva səni də qaldırar ora. Ay, inanırsan, kümə kimi qızardı. Sən də 100 qaldırsın. Bir arva kişi kirayədə qaldı. Qaldıra bildin mi qızını? Niyə qaldı, köməli qaldırdı. Kirayədə qalır, kişiyə deyir, ev yəsini kirayə haqqını verməyə gücü çatmır. Bilir ki, bugün qapı döyüb gələcək. Arvada deyir, arvada, mən çıxıram, gizlənirəm. Ev yəsi gələndə deyinən ki, rayona gedir. Üç günə gələcək, gəlib kirayə haqqını alacaq. Kişi gedir, girir, qapı döyülür, arvada deyir ki, deyir ev yəsi. Deyir, kişi yoxdur evdə. Rayona gedib gələcək. O da imkandan istifadə edir, içəri girir. İçəri deyir, kişi yoxdur. Başlayır, arvadın o cürlə, bu cürlə növçəndə. Əsiz kişi o gizləmdiyi yerdən belə, ay çox payı olur. Rayonda olmayıydı, makanı yazdırar. Oğlan gəlir, atasına deyir ki, ata, evlənən vaxtındır. Sağ tərəfdəki qız var, onu istəyirəm. Deyir, axmağım, sus, o sənin bacın ki, sol tərəf, sağ tərəf, ön tərəf, arxa tərəf, heç birini dədəsi yaxındır. Bir hamısında deyir, sənin bacındır, anan işlər, aydın. Gedir anasının yanına ki, bəs ay ana. Filan qız istədim, dədəm dedi ki, sənin bacındır, aydın. Deyir, ikisini deyəndən sonra, anası deyir ki, qələt edir. Ondan olsa sən atar deyir, gidal. Gözəl. Həməşə təbəssüm olar. Bunları marazı lifəqot olar. Haladinli var mı? Mikrofondan kənar. 15 ilə göt marazı lifəqot olar. Həməşə təbəssüm olar. Üzü gülər. Kini nifrət olmayar. Biraz təbii ki, yalancılığı var, eybi yoxdur. Onunla qocalığına bağışlayır. Onlar haqqında yaxıları var idi. Sahib deyəcək, nə yalancılar, deyilmərəm, ey dünya dağımda. Deyil, su gələr, axar gedər, durnalar qatar gedər. Bu dünya bir pəncərədir, hər gələn baxar gedər. Yəni ki, bu Allah verdiyi bu ömrü gərək elə yaşayar. Bir köç edəndə dünyadan, yaxşılardan biri getdi desinlər. Cəhəm cırdaxanda kim yaşayırsa, kim cəhəm cırdaxanlıdırsa, onun boynunda bu cəhəm cırdaxanın yükü var. Necə yükü var? Bizim həmi şən günümüz, həmi dar günümüz bir-birimizə agahdır. Hamımız bir-birimizdən xəbər tuturuq. Şən günümüzdə şənlənirik. O pis gündə də qəmlənirik. Biz hamımız qardaşıq, biz hamımız bacıyıq. Yaxşı kişi o kişidir ki, o kişi elinin obasının qədrinidir. Elində olan yaxşı oğlanlarla, yaxşı qızlarla fəxr eləsin. Yaxşı qocalarla fəxr eləsin. Biz indi qocalırıq da, elə döymürsünüz. Ay, qocalırıq. Gərək özümüzü elə aparaq ki, bax, bu qocalanda bizə kimsə deməsin. Tüp papara geyid olur. Bu pis getdi, canımız qutardı. Çalışaq ki, Allah verdiyi bu ömrü deyil gülə-gülə, şənlənə-şənlənə, bir-birimizin qədrimizi bilə-bilə keçirək. Allah nə qədər ömür verib, onu yaşayacaq. Heç kimi artıq yaşanmaz. Bizim, yəni, elə başa düşürəm, hər birimizin böyüklüyümüz evlatlar gərək bizim tərbiyəmizi alsın. Gərək biz elə tərbiyə verək. Onları elə başa salaq ki, Kocat Bey mənim qardaşımdır. Bax, bunu mənim evlatlarım da bilməli. Və yaxud
Müzəffər mi deyim, hamımızın adını çəkmirəm, hamınız bir-birimizə hamımız qardaşıq. Yəni demək istəyirəm ki, biz evlatlarımıza da, bax, bugünkü gündə yenə bunu təşkil edən insanların hamısına, yəni başda Arif olmaqla, Oktay olmaqla, eləmcək də buraya biz gedişmişik, elə belə gedişmişik, gedişmamışıq. Hamımızın tək elə yiyib içmək şərt deyil. Şərt odur ki, biz bir-birimizin qədərimizi biləyik. Evlatlarımız bir-birimizi tanısın. Evlatlarımız evlatları tanısın. Onlar da bilir ki, dədələri qardaşdırlar, dədələri babadırlar. Mən yenə sizin hər birinizə can sağlığı arzulayıram. Könül xoşluq arzulayıram. Eldə, obada sayılıb seçilən insan olmaq lazım. Görə, özü təbrik olun. Yenə öpürəm hamınızı, hamınızı bağırmaq. Deyəsən, o kərdə qabaq istəyir. Mənə gələcək uşaqlarımız öbürlərinə götürmək üçün gərək bizdən ibrət götürərlər. Bizdən ibrət götürərlər. Bizdən ibrət götürülməsə, bizdən mərifət qanacaq alınmasa, uşaqların heç hansı nə ötürən böyük, nə də gələcəyini görəcəyik. Çox sağ ol, ömrün uzun olsun, sözün xoşuma gəldi, Allah kənarda olsun. Mən elə bildim bu sözlər deyirsən, demədən deyirsən, sənin sözünə əlavə elədim. Çox sağ ol, mənim, səndən razıyam, Allah səndən razı olsun. Qorban əbəl. Qorban əbəl. Mən hamınızdan xahiş edirəm, üzr istəyirəm. Nəyə görə? Mən günlərin bir vaxtı papağım yox idi. Uşaqlı vaxtımda papağı qonşular aparmışdı uşaqları. Mən də getdim ki, Bakıya bir dərzisi papaq yoldaşı yanına. Dedim ona, qardaş, mənim başıma olası 56 rəzmir papaq varmı? Dedə qədən alın, bax, burdan belə say, göz neçə papaqlar var. Dedim ona ki, bu papağın qiyməti neçədir, bu neçədir, o neçədir? Jurnalist də bir şefkar da belə yantil durur. Dedim ona, mən nə qayrım? Az kef qıyalım, bəkətliyimdə məbləğim çatışmır. Dedə qədən alın, bu düşüm əməkdən öçəridir, bu biraz tazəyinə dönənə qədərdir. O birisi general papağıdır, bu birisi admiral papağıdır. Dedim ona qədən alın, mana bir kəsir yana papaq verir. 5 manatlıq, 3 manatlıq papaq ver ki, elə-belə başıma qoyum. Biter bu kişi yola veririm. Sana gerek bu hal falan. Evet, sen kirmiştin, sen hala söz danışma. Çatma. O öyle beyaz. Ne sen? Sattığım da. Eleme tembellik. Mennem bir neferde, mennem biraz tecrübeli, iğretli geldi ki, bu kadın alma papağımını ver. O neşedi dedi, o admiral papağı, ay bala dedi. Biri üşümemekten içeri koyur, biri ele bele kıyret papağı koyur, biri elə belə kişi adından qoyur. Gəlin, gəlin Allahdan arz eləyək ki, hansı ki kişi tayfası dediyimiz, nəfəsi gələn insan dediyimiz papağı qeyrətlə başımıza qoyar. Kimsə kimi uçuruma qoymayan. Burada yevişir, fayda qaldırıb, əmərdə də gedəndə sakitən əleyhinə danışmayar. Çünki atalar deyir ki, yaxşı yamandan seçmək hər oğlun işi deyil. Ancaq ki, bir şey var. Yaxşı da yaxşıdan seçmək lazımdır. Pisi də pisdən seçmək lazımdır. Düzdür deyirik ki, məsəl üçün, yaxşı olmasa pisi bilmək olmaz. Pis də olmasa yaxşını seçmək olmaz. Ancaq gəlin ki, bax, burada ortadan kollektiv hamımız bir-birimizdə. Taytuş yox, bir pillə aşağı, bir pillə yuxarı, gəlin, gənə o papağı namusla, qeyrətlə başa qoyulanların, o papağın, o kefqanın qeyrətini bilənlərin sağlığına bağda qaldıraq. O kefqanın namus üstə, qeyrət üstə, xalq arasında mənəm deyənlərin başında olsun o kefka, zəncirdə qanda
qeyrətli oğlanların hamısının qabağında mən baş əyirəm. O mənədən də İmranın oğlu Yaşarın qabağında mən baş əyirəm. Yaşarın mənim oğlumun tümündə onun oğlunun həmən Yaşarın. And olsun bir Allaha inanın, onun şəkili oradadır. Allah qələndərə rəhmət eləsin. Bütün dünyada nə qədər igid oğlanlarımız gedib bu Zəmzi Baxan adında, dəmir yolun üstündə Zəmzi Baxan adlanır. Qeyrətli oğlanlarımızın Allah həmişə çox eləsin, ölənlərinə rəhmət, qalanlarına can sağlığı arzulayaq. Çox sağ ol, çox. O gerdə qalan gənc kadrolarımızda, o gedənlərdən, o qeyrətli oğlanlardan ibrət alsın. Birinin cibinə girim, obisinin solunu dalış taşırım, badəsi belə töksün. O nə qeyrətlikdir, nə puldur. Nə də mən elə başa düşürəm ki, öz ağlımla, heç kəsin ağlından ölçmürəm. Mən elə başa düşürəm ki, ağıl nə afdikdə satılmır, nə nazirlikdə satılmır. Şübirisdən biri gətirə, sakit mənim qulağıma deyə ki, sən ağlın azalır. Bəlkə sən də ağıllanacaqsan. Beyində olmuyor sana. Ömür boyu cədədən bəy olmuyor. Nökərdən ağa olmuyor. Onu bilin. Gəlin qeyrətli oğlanların namuslu uzun saçlarımızın sağlığını çək. Badələrimizi. Solumuzun axarı olmasın. Axırı olmasın. Həməşə axarı olsun. Üzür istəyirəm. İfadəmi biraz dəyişdirdim. Bax, bu kollektiv yenidə bundan da yüksək, bundan da bu can ziyar, ondan da o muzikantımız. Böyük qoy belə bizə sərbəst ruh versin, qida versin. Bütün hamımıza can sağlığı arzulayıram. Sağ olun. Bugün güzel gündü. Güzel gündü. Her birimiz evlat, deve, özümüzün sağlığımız, müəllimlərin ruhu karşısında baş əydik borcumuzdur. Hamısı olmalıdır və mən təlif edirəm. Mən təlif edirəm stolda oturanların hər günü. Mən gözümü gəzdirəm. Hamısının valideyni dünyasındayız. Mən təlif edirəm. Valideynlərin ruhu karşısında, valideynlərin əziyyəti karşısında bizim borcumuzdur. Ayağa qalxaraq bir dəqiqə sükut olaraq gəlirəm. Çox sağ olun. Çox sağ olun. Allah həmçinin. Və bu sükutdan sonra gözəl musiqi içimizdən bir xahiş eləyək. Valideyn haqqında, ana haqqında, ata haqqında gözəl bir müsaade var. Sağ olun. Ömür. O mahnını kuruşa telefonu sabanları. Sonra sen bu ahırıncı mahnı okudun. Ha, öyle. Etkinliğe yazdın.
Biz sinif yoldaşlarımız, yoldaşlarımızı temsil ediyoruz. Allah razı olsun. Cəhəm Cırdaxanı temsil ediyoruz. O dünyada bir salamı. Bir yerde olur. Səməndər də Gəncədə şükür olsun Allah'a özünün böyük mövqeyi var. Gəncədə də o da deyir ki, mən də Cəhəm Cırdaxanlıyam. Gəlin. Biz kollektiv, ay söyün, ay müzətlər, mümkündürsə, Oktay'ın, Məhərrəmin, Səməndərin sağlığına vadə qaldıraq. Allah sizə can sağlığı versin, könül xoşluğu versin. Oktay sağ ol, Məhərrəm sağ ol, Səməndər sağ ol. Elini, obanı kim yüksək tutursa, Allah onun canına can sağlığı, könül xoşluğu versin. Gör sakinlə sağlığı, buna deyilər. Gələsin mi qadam? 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 Sağ ol. Sağ ol, qarım, sağ ol. Hər birimiz sağ ol. Yardımdan bir başlara hastalık. Hamur. Çatı vaxtları. Valla. Sakit tüzüğü çözler. Uzaktan geldiler. Sonra çıkardı. Yadında da mı sahib oğlum dedim, götürüyüm. Uzaktan geldiğine bak ama təşkil eləməkdən deyil. Məhərrəm Bakıdan gəlir. Elə belə söhbət söhbət. Zakirə tanıdın ənə. Çok sağ ol ay Kerman, çok sağ ol. Gel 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 gel
Bu yaman vasvas uşağıydı. Bir gün dedi ki, bir gün buna uşaqlar dedi ki, Nizami, kulağının arkası ağarıb. Öləcəksən. Aya, bu elə qorxdu. Hər gün rəhmətli Şəfiqə Vəli gələndə deyirdi ki, müəllim, kulağımın burası ağarıb, deyirlər öləcəksən. Sən ağrı ölürsən. Hələ 100 ildə bundan sonra yaşayacaqsan. Amin. Tanrı sana sağlam ömür versin. Bacardıksan, çok yaşa. Müəllimin orada səhliyi o, o müəllim. Deyir ya, ay müəllim, kulağımın dalı ağarıb, deyirlər öləksən. Deyirək ölürsən, getirirsən. Yox, daha elə deməzsən. Hər məhərrəm. Hə. Bizdə kəlir. Sən qadarlar. Hamur, Allah eləmək. Deyirsən, başa çox yaşar. O yaşamaq nədən əsələr? Qardaş, Qaylanın xoş gəlir. Sözünün desəm, kini olmasın, içi təmiz olsun. Deyirsin, gözün, əsas insanın məhviliyən paxıllıqdır. Xəstəlikləri də yaradan fikirdir, düşüncədir, o axmaq düşüncə, ha. Sağlam düşüncə niyə insanı məhviliyən? Bir də paxıl olmasın, paxıl olmasın. Nəfsiniz it olmasın. Heç kimin varında, dövlətində gözləyir. Bu sağlamlıqdır, bu sağlamlıq. Bir də insan ömrü... Nizami, bundan sonra seninle bağlı bir balaca epizod xatirəmizdən çıxdım. Bundan sonra üçüncü mahnını okursan və səni alır. 57 yaşına çıxmışsın. Neçə mahnı? Dur ağa. Bu bəyəmin altta salar. 49 ildən sonra. Ola sən, çox. Dur. Biraz o sinirler bir bırakın mı yaşta? Ben oradan tartıp buraya. Her bir başarı mı bırakın? Sen asker benim Ben 100 lise mi atıyorsun? Merhaba. Nöbiyet alın. Ben indir, manisi merindi indir. Vagı? Ha, bir aşık manisidir orada. Ha, burada bir görev var. Yere ki... Yeah!
Gelen papağımızı başımıza gayretle koyalım. Umutla koyalım. Papağın var mı? Hayır papağ. Anadan olma yok. Gitti gördüğü afinin binasına bırakmadılar. Basa bas diyemedi. Şu an burnukta bir yol tapamadı. Ben dedim başımıza burazdan bir yol tapacağını delanlar da bırakmadılar. Deli ki, bende bir kılıçka var. Açıp içine bakmasalar bizi bırakacaklar. Dedim ben ne diyeyim, rengi kırmızı mı dedi he. Çıkarttı gördü ki,
bir kılıç kardın, hem içinden ne yazılıktı? Rengi kırmızı. Ya Allah, hep onun için yapamıyorlar. Bizi siyah bırakalım. Değil bu kavaç? Ya şimdi söyle yazılık, alim eşemi. Ya ne diyor? Böyle tutup da, inanın da kapçılar işte çeşmeyelim size. Ya yara, içinize ne yaptın? İnanın da içinize de yürü. Sen çeşmi dedim oğlum da, içeride... Ya vallahi ne de diyeyim ben. Dede ben çeşmi çıkardım. Ha, o da yazıyor. Bilin bu dehr dünyada her bir nöz celal ister. Bilin bu dehr dünyada her bir nöz celal ister. Kimi talip Türk baya, kimi dünyada mal ister. Kimi sidginen şönülden tut hakkında meninden. Kimi meddahi mevladır, kimi göçey cemal ister. Kimi metlebine gitmiştir, edibdir kamidil hasil. Kimi hesret kalıp yâre, kimi hesret kalıp yâre, feleğden bir mazar ister, bir mazar ister. Kimi kevvas olup cummuş kaherle kâr deryaya, kimi seyyad olup çıkmış uca dağdan gazal ister. Ona dağdan verir ruzi, buna ol kâr deryadan. Bu mesleği kanan kimse haram cezme, halal ister, halal. Sen yaşa, sen yaşa. Ayakta bir daha yok, sağ ol. Sağ ol kadar, sağ ol. Bu mezhebi kanan çoktur, mütellak itikad etmez. Bu emre itikad etmek, derin merifet kemal ister. Bilirsen dünyada zalim, feleş el mühtalar canı. Yüyar göster, duyar kebre, gelir neşreyi sual ister. Bilirsen dünyada ne gafil, kalır bu dünyanın malı. Beş arşın ağ giyen kimse, utanmaz yaşın al ister. Deme zahid bana malim, okur hemen de sübhane. Siratta yan keçmeyi isteyen Hudadan perfad ister. Fikirler olmasın mevrur fethin üsre Hudadandır. Fikirler olmasın mevrur Dostlar, bugünkü meclisimiz çok şen,
ve yatta kalan olur. Bugün iştirakçılara da bu meclisin, bu mekanın sahibine de teşekkür ederim. Aynı zamanda Elnur Bey'e, Sarvan Bey'e teşekkür ederim. Seher açılanlar bunlar bizim nazımızla oynuyorlar. Ne deyirik kabul edirlər. Çok sağ olsunlar. Çok var olsunlar. Kimse Yusuf deyəsən gitmək istəyir. Vacib işi var. Təbii ki burada heç kimin hüququ pozulmur. Hüququ pozulmur. Yusuf gitməlidirsə Yusuf'a yaxşı yol. Bugünkü məclisimizdə də iştirak elədiyinə görə böyük təşəkkür edirik. Buradan sonra təbii kasetimizin operator qardaşımız dedi ki, sonudur. Sonudur. Bundan sonra biz o mikrofondan qıraq zarafat edə bilərik. Ne istəyirik danışa bilərik de? Təbii ki. Bundan sonra ne deyik? O öz işimizdir. Ama bura kimi kim necə rəftar elədi? Kim hansı fəallığı göstərdi? Kim oynadı? Kimi söz dedi? Kimi oxudu? Bəlkə də çoxu indiyə kimi bu qədər oxumamışdı. Bu qədər danışmamışdı. Sizin təqdimatınızdan hər birinizi iki mən qarışıq. Ya biz olsa tanıdıq. Övladlarımızın sayını dedik, nəvələrimizin sayını dedik. Hətta maşallah, maşallah göz dəyməsin. Eyni nəticəsi olan qoydu. Biz arzu eləyək ki, bu günü yaddan çıxarmayaq. Bu gün ölənə kimi bizlə gedəcək. Üzür istəyirəm, bir haşiyə çıxım. Bir deyim var. Nəvə babadan soruşur ki, baba sən nə vaxt öləcəksən? Baba qayıdır ki, sən öləndən sonra. Uşaq hönkür-hönkür ağlayır ki, buna bax, baba, ağsaqqal kişi nəvəsinin ölümünü istəyir. Atası gələn kimi yürür ata, babam mənə dedi ki, sən öləndən sonra mən öləcəm. Sən nə vaxt onu Allah bilir? Uşaq da, oğul da tərsinə başa düşdü, gəldi atasını, uşağa görə atasını da danlayırlar. Bu gündə elələri var. Ay ki, sən bu uşağı ya döyürsən. Bu mənim uşağım. Öz uşağını duyar. Deyir ki, atan niyə belə dedi? Deyir, bala, məni axırıncı dəfə həyatda görən nəvəmdir. Nəvəm neçə ki yaşayacaq, mən onun yaddaşında olacaq, mən yaşayacaq. Nəvəm öldü, mənim yaşamağım da çıxar. Yox, çağırır. Mən də öldüm. O gün olsun ki, hər birimiz nəvələrimizin nəticələrini